Səhadiyyətin aparıcı qüvvəsi olan sahibkarlar dayanıqlı sosial-iqtisadi inkişafın və məşğulluğun təmin edilməsində əhəmiyyətli rol oynayır. Azərbaycan da sahibkarlığın formalaşması və inkişafı Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Özəl sektorun inkişafına xüsusi diqqət və qayğı göstərən ümummilləli liderin 2002-ci ilin 25 aprel tarixində yerli və həmin ilin may ayında xarici iş adamları ilə keçirdiyi görüşlərdən 20 il ötür. Bununla belə Heydər Əliyevin həmin görüşlərdə verdiyi tapşırıqlar, sahibkarlar qarşısında müəyyənləşdirdiyi hədəflər bu gün də öz aktuallığını saxlayır. İndi Azərbaycanda böyük sahibkarlar təbəqəsi yaranıbdır. Bu sahibkarlar təbəqəsi Azərbaycan iqtisadiyyatının aparıcı bir hissəsidir. Bu gün isə Bizim maksadımız bu görüşte, Azerbaycan'da yerli sahipkarların veziyetiyle daha da yakından tanışılmaktan ibarettir. Ve esasen, yerli sahipkarların işinde ne kimi çetinlikler var, onların içinde mane gösteren faktörler neden ibarettir, devletin, hükümetin kanunlarını, sarıncamlarını, kararlarını yerine getirmek için onlara mani olan sebeplerden ibarettir. Ve nihayet sahipkarların işinin daha az da semerali olması için ne etmek lazımdır? Bu maksatla da biz bugün bu görüşe sizden gelmişiz. Ümmetlilerin iş adamlarına verdiği dikkat ve kaygıyla bugünlere kadar inkişaf eden Azerbaycan ekonomisindeki en büyük günün 25 April 2002 yılında özümüz üçün bayram edilen gündür. O vaxta qədər də bizim sahibkarlığın inkişafı ilə bağlı qanunvericilik bazası belə demək olar ki, yox səviyəsində idi. Ümmetlərimizin bütün hökumət nümayəndələrini salondan çıxartıb sadəcə iş adamları qalsın. Onlarla senmi söhfə də yenəmək istəyirəm deyəndə hamı çox sevindik. Çünki Heydər baba ilə senmi söhfətin ayrı bir dadı, ayrı bir nəticəsi vardı. Oğlu öndərin sahibkarlara, e, deməli qeyri neft sektorunun inkişafına önəm verməsinin əsas bariz nümunələrindən biri də sahibkarların özləri ilə birbaşa görüşmək və onlara şəraitin yaradılması və ə, onların birbaşa fikirlərini sərbəst ifadə etmək üçün belə bir prezident aparatında tədvir keçirtdi. Hər kəsə ə, çıxış üçün söz verildi. Və bir şey xatırlayım ki, orada artıq insanlar öz sözünü kim ki deyə bilmir və hətta ki, e, ananın forması olsun da ayrıca bir qutu qoyulmuşdu. Hər kəs ürəyindən keçəni və hər elan ki, kəs elan oludu ki, heçsiz oradan çəkinməsin. Bu o, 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 hər kəs öz ürəyindən keçəni, arzularını, istəklərini həmin qutuya yazıb e, qoydular. Və o gün dedi ki, iş adamları Mən sizə çox inanıram. Sizə çox güvənirəm. Sizin mütləq ölkə iqtisadında böyük atıqlarınız olacaqdır. Bu bizi daha da ruhlandırdı. Yeni layihələrə imza atmağa sövq elədi. Heydar babanın bizi açdı yollar üzərindən Sayın Cumhurbaşkanımız İlham Beyin iş adamlarına verdiği dəstəyi çox yüksək qiymətləndirirəm. Artıq hər il 25 aprel Azərbaycanda sahibkarluq günü kimi qeyd edilir və bu da cənab prezidentlə sahibkarlar arasında Devlet özel diyaloğunun bariz nümeresidir. Azad etti topraklarda, Karabağ topraklarında, gedimi Azerbaycan topraklarında bugün inkişaf için iş adamlarına büyük bir görev düşüyor. Ve iş adamlarına çağrım odur ki, davetim odur ki, Karabağ meselesi, Karabağ projesi ortalığa gelende çok hayış ederim ona büyük bir samimiyetle, büyük bir sevgiyle yaklaşın ki, orası inkişaf etsin. Olan dövrün siyasi kursunu böyük uğurla davam etdirən prezident İlham Əliyev sahibkarlığın inkişafına daim diqqət və qayğı göstərir. Biznes və investisiya mühitinin daha da liberallaşdırılması üçün strateji qərarlar qəbul olunur. İnzibati prosedurlar sadələşdirilir, sahibkarlığın inkişafı üçün dövlət dəstəyi tədbirləri və güzəştlər genişləndirilir. Belə ki, lisenziya tələb olunan fəaliyyət növlərinin sayı əhəmiyyətli dərəcədə azaldılıb. Dövlət rüsumunun məbləği bir neçə dəfə aşağı salınıb. Lisenziaların müddətsiz verilməsi müəyyən edilib. Lisenziaların elektron qaydada təqdim olunması üçün lisenzialar və icazələr portalı yaradılıb. İcazələrin sayı sıx təsdiq olunub. Sahibkarlığ sayəsində yoxlamalar 1 noyabr 2015-ci ildən etibarən bəyan edilib. Bu müddət 1 yanvar 2023-cü ilədək uzadılıb. İnvestisiya təşviqi mexanizmi çərçivəsində 450-yə yaxın sahibkara 500-dən çox investisiya təşviqi sənədi verilib. Bu sənədə alınmış layihələrin reallaşması nəticəsində yerli istehsala 4.8 milyard manattan artıq investisiyanın yatırılması, 36 minə yaxın yeni iş yerinin açılması nəzərdə tutulur. Sahibkarların maliyyə resurslarına çıxış imkanları genişləndirilib. İndi edək 40 minindən artıq layihənin maliyyələşdirilməsinə 2.7 milyard manat güzəştli kredit verilib. Bu 177 minədək yeni iş yerinin açılmasına imkan yaradır. Meydan Azərbaycan brendinin təşviqi mexanizmi çərçivəsində Azərbaycan sahibkarları 41 beynalaxaq sərgidə vahid ölkə stendilə iştirak edib. 16 ölkəyə ixrac missiyası həyata keçirilib. 55 xarici bazar araşdırılıb. İxracın stimullaşdırılması məqsədi ilə 30 milyon manat ixrac təşviqi ödənilib. Yaradılan ticarət evlərinin coğrafiyası genişlənir. Hazırda Azərbaycanın xarici ölkələrdə 13 ticarət evi və 4 şarab evi fəaliyyət göstərir. Xarici ticarət əməliyyatlarında malların və nəqliyyat vasitələrinin gömrük orqanlarına elektron qaydada bəyan edilməsi sistemi, malların və nəqliyyat vasitələrinin gömrük sərhədindən keçirilməsi ilə bağlı yaşıl dəhili sistemi tətbiq olunur. 6000-dən çox sahibkarlıq subyektini, 70-dən çox assosiasiya və ictimai birliyi birləşdirən Azərbaycan Sahibkarlar Konfederasiyası dövlətlə sahibkənlər arasında körpü rolunu oynayan əlverişli platformadır. 2018-ci ildən fəaliyyət göstərən Kiçik və Orta Biznesin İnkişafa Göyətliyin ölkənin 30 Şəhər regionunda sahibkarlara yerində xidmət təmin edən kobdostlu şəbəkəsi, vahid məkanda biznesə xidmət göstərən kobevləri, 20dən artıq bölgədə sahibkarların bilik və bacarıqlarının artırılmasına dəstək olan qob inkişaf mərkəzləri yaradılıb. Azərbaycanda kiçik və orta biznesin inkişafı agentliyi yaradılıb. Agentliyin yaradılmasında məqsəd kiçik və orta sahibkarlığın inkişafının dəstəklənməsidir. əntlik, daxili bazar araşdırması, startap şahidatnaməsi, qrant, ticarət şəbəkələrinə çıxışa dəstək mexanizmləri ilə sahibkarlığın inkişafını dəstəkləməkdədir. Vergi sistemində aparılan islahatların əsas istiqamətləri dövlət büdcəsinə vergi ödəmələrinin təmin edilməsi, kölgə iqtisadiyyatının minimallaşdırılması, Dövlət biznes münasibətlərində şəffaflığa nail olunmasıdır. Vergi stimullaşdırılması mexanizmlərinin tətbiqi şəraitində biznes şəffaflaşma çağırışlarına müsbət reaksiya verir, leqal fəaliyyət göstərməyə, sağlam rəqabət şəraitində işləməyə çalışır. 2021-ci ildə aktiv vergi ödəyicilərinin sayı 665 minə ötüb. Qeyri-neft sektoru üzrə vergi daxil olmalarında könüllü vergi ödənişlərinin xüsusi çəkisi 90%-ə yaxınlaşıb. Şüngay et balaxanı minə çevir Qaradağ və Perallağ sənaye parkları, Neftçala masallı Hacıqabul və Səvirabad sənaye məhəllələri yaradılaraq sahibkarlara müasir infrastruktur və lazım olan dəstək təqdim edilib. Sənaye zonalarında indiyədək 6.4 milyard manattan çox investisiya aparılıb və 9800dən çox iş yer yaradılıb. Qarabağın sənaye potensialının inkişaf etdirilməsi məqsədi ilə yaradılan Ağdam sənaye parkı və Cəbrayıl rayonunda fəaliyyət göstərəcək Araz vadisi iqtisadi zonası sənaye parkı eləcə də Ələt Azad iqtisadi zonası sahibkarların imkanlarını daha da genişləndirəcək. Pandemiyadan zərər çəkmiş sahibkarlara yardım göstərilməsi, o cümlədən biznes fəaliyyətinin genişləndirilməsi, tələbin stimullaşdırılması və ümumilikdə postpandemiya dövrü üçün iqtisadi inkişafın təşviqi məqsədi ilə təqribən 2.5 milyard manat həcmində dəstək paketi hazırlanıb. 44 günlük vətən müharibəsi zamanı mülki əhali və dövlət əmlakı ilə yanaşı, sahibkarlıq subyektlərinə də ziyan dəyib. Dövlət hər zaman olduğu kimi, bu dəfə də sahibkarların yanında oldu bəunla dəmir zərar qarşılandı. Görülmüş işlərin sayəsində hazırda Azərbaycanda özəl sektorun ümumi daxili məhsuldakı payı 84%-ə yaxındır. Məşğul əhalinin 77%-dən çoxu özəl sektorda çalışır. Ölkəmizin beynəlxalq xalq biznes hesabatlarında reytinqi davamlı olaraq yaxşılaşır. Dövlət başçısının müvafiq sərəncamı ilə 25 aprel tarixinin sahibkarlar günü kimi təsis edilməsi sahibkarların inkişafına verilən önəmin daha bir göstəricisidir. İşğaldan azad edilmiş Azərbaycan ərazilərinin zəngin təbii resurslarının və investisiya potensialının dövlət-biznes əməkdaşlığı çərçivəsində reallaşdırılması ölkə iqtisadiyyatının və regionun inkişafına mühüm töhfə verməklə yanaşı, saytqarlar üçün də geniş imkanlar açır. Bildiyiniz kimi Azərbaycan iki ölkə arasındakı əlaqələri normallaşdırmaq üçün 5 prinsipdən ibarət təklif vermişdir və Ermənistan tərəfi də bu təklifə müsbət yanaşmışdır. Və Brüsseldə keçirilmiş görüşdə, yəni Brüssel görüşünə qədər artıq açıqlamalar verilmişdir. Brüssel görüşündə isə mən sadəcə olaraq daha da bunu özümçün, yəni aydınlaşdırmaq istəyirdim və aydınlaşdırdım ki, Ermənistan beş prinsipə qəbul edir. Beləliklə Azərbaycanın ərazi bütövlüyü qəbul edilir və Azərbaycana ərazi indiyasından Ermənistan əl çəkir. Askerimiz evinə qələbə ilə qayıdıbsa Deməli biz də Dədəbaba yurdumuza qayıdırıq. Qayıdırıq ki, yatmış torpağımızı oyadaq. Bol məhsulumuz olsun. Qayıdırıq ki, solmuş şəlalalarımızı çiçəkləndirək. Qayıdırıq ki, evlərimizi dirçəldək qonaqla gəşəriyə. Yenidən ocağımız yansın. Qaydırıq ki, sərvətlərimizə yad oraq. Yenidən gücümüz, qüdrətimiz artsın. Biz dədə-baba yurdumuza, işimizə, gücümüzə qaydırıq.